Kanalımıza müraciət edən Lalə Aslanova bildirir ki, o qızının ürək və beynində olan xəstəliklərdən dolayı ayrıldığı həyat yoldaşından yardım istəyib. Daha sonra aliment məhkəməsi başladı və ilk iki məhkəmədə gəlirin 1/4-ü, ali məhkəmədə isə 1/6-ının aliment olaraq ödənilməsi qərarı çıxarılıb. Bu qərardan sonra həftə sonları övladın 3 saat nənə və babası, 3 saat isə atası ilə görüşünə icazə verilib. Lakin 3 görüşdən sonra az yaşlı ata və nənə babası ilə görüşdən imtina edib, buna isə hər dəfə müxtəlif səbəblər göstərib. Bunun nəticəsində isə onun reabilitasiyadan keçməsi lazım olsa da icraçı buna məhəl qoymayıb və xanımı məhkəməyə şikayət edib. Vətəndaş iddia edir ki, bütün bu baş verənlər fonunda onun keçmiş həyat yoldaşı ona övladına görə aliment verməyəcəyi şərti ilə görüşlərdən və atalıqdan imtina edəcəyini, əks təqdirdə onları incidəcəyini bildirib. Lalə Aslanova öncə buna razılıq versə də, daha sonra vəkilinin sayəsində qarşı tərəfin ona yalan dediyini, sadəcə alimentdən boyun qaçırmaq istədiyini anlayıb. Onun sözlərinə görə baş verənlərlə bağlı mümkün bütün aidiyyatı qurumlara müraciətlər ünvanlasa da məsələ öz həllini tapmayıb. Daha ətraflı video reportajda. Uşağım dünyaya gəldikdən sonra üzərə bir çox sağlamlıqda olan bir problemlər çıxdı. Onların əsas problemləri də ürəyində olan qüsuru, bir də beynində yığılan maye idi. Müalicəsində çətinliklər, maddi çətinliklər çəkirdim. Bununla da bağlı mən keçmiş həyat yoldaşıma köməkliyə etsin deyinə müraciət etmişdim. Lakin onlar köməkliyi eləməyə imtina etdilər və ona görə məcbur oldum məhkəməyə alimentlə bağlı müraciət edim. Xətai rayon məhkəməsi 1/4 kəsdi, apellyasiya 1/4 kəsdi. Yalnız ali məhkəməyə iş gedəndə ali məhkəmə hesab etdi ki, xəstə uşağa, halbuki mən bütün xəstəliklərlə bağlı hər bir sübutlar təqdim etmişdim. Arayışlardı, epigristlardı, keçirdiyimiz müayinələrdi, cavablardı, hansı müalicələr aparılıb, hansı dərmanlar təyin olunub, o dərmanların qəbzlərinə kimi hər bir şey təqdim olunmuşdu. Lakin ali məhkəmə hesab etdi ki, xəstə uşağa, bir də analıq məzuniyyətində olan bir anaya 1/4-ü azaltdılar, 1/6 etdilər. Yəni 1/6 kifayət edər. 1/6 həmən ana 210 manat təşkil edirdi. Ondan sonra uşağımın 3 yaşı olanda uşağın atası məhkəməyə müraciət elədi uşaqla görüşlə bağlı. Məhkəmədə də mən bildirdim ki, mən etiraz eləmirəm, hətta mən şadam. Yeganə istəyim o idi ki, uşağım bu sağlamlıqla bağlı biraz nevroloji olduğu üçün ana ilə görüş olsun, ananın iştirakı ilə. Hətta qəyyumluq da rəy verdi ki, ananın iştirakı ilə ola bilər. Amma lakin hakim hesab etdi ki, ana olmasa, yəni, daha məsləhətlidir. İş icraata mindikdən sonra, yəni məhkəmənin qərarı, ata yenə də gəlib uşağı istəmədi. Yəni, mənə görüşlə bağlı müraciət edən olmadı. Yalnız Xətai rayon İcra və Probasiya İdarəsindən bildirişlər gəlirdi ki, iş icraata minibdi və mən məhkəmə qərarını təmin etməliyəm. Məhkəmə qərarını təmin etmək üçün də gərək mənə müraciət olunsun, görüş yeri təyin olunsun, yəni uşağı məndən istəyən olsun. Mən bilirəm ki, hər bazar günü görüş olmalıdır. Lakin gəlib mənim uşağımı götürməyəndən sonra mən kimə təhvil verməliyəm uşağı? Bunu, belə deyək, dekabr ayında mənim vəkilim, onun hətta qəbzi də var, Xətai rayon İcra və Probasiya İdarəsində rəsmi olaraq ərizə yazdı ki, yəni həmən iş qeyd etdi, işin nömrəsini və həmən iş bir günədək icraatsızdır, yəni icra olunmayıbdır. Mən tərəfdən heç bir maneçilik yoxdur, lakin qarşı tərəf gəlib uşağı yəni, təhvil almırlar. Yəni, görüşlə bağlı mənə müraciət etmirlər. Düzdür, birinci səfər uşağım getmək istəmədi, icra məmuru onu aktlaşdırdı. İkinci səfər isə
Mən uşağımla bir çox söhbətlər apardım, uşağımı qılıqladım. Uşağı qılıqladıq, uşaq getdi. Atasıyla könüllü şəkildə uşaq getdi. 3 görüşdən sonra ata evində nəsə baş veribdi. 3 görüşdən sonra mənim uşağım tamamilə ata ilə getməkdən imtina edir. Onların özündən soruşanda deyirlər ki, sən bizə şər böhtan atırsan. Uşaq hər dəfə fərqli-fərqli izahlar verirdi. Bir dəfə dedi ki, orada mənim nənəm vurubdu. Bir dəfə dedi ki, orada mənim qardaşım vurubdu. Mənim keçmiş həyat yoldaşım birinci nigahından iki oğlan evladı var. Mənim uşağım loqopedlə məşğul olur. Loqopedinə danışmışdı ki, bəs orada anam barəsində pis danışırlar. Yəni, mən getmək istəmirəm oraya. Yəni, mən ata deyir ki, sakit otur. Mən də uşağım çox aktiv uşaqdır, hiperaktiv uşaqdır və o sakit otura, yəni bir yerdə otura bilmir. Qəyyumluq akt tərtib elədi ki, gələcəkdə görüşlərin həyata keçirilməsi üçün mütləq şəkildə uşaq Dövlət Sosial Rehabilitasiya Mərkəzlərinin birindən rehabilitasiya keçməlidir. Mənə qarşı inzibati xəta haqqında protokol tərtib etdilər və məni verdilər məhkəməyə. Ayın 8-i məhkəmə oldu. Məhkəmədə hakim icra məmuruna Türkiyə Yusifliyə böyük bir irad bildirdi ki, nə üçün qəyyumluğun rəyi icra olunmayıbdır? O da bildirdi ki, onun praktikasında belə bir şey olmayıb deyinə, ona görə bu iş qalıb icraatsız. Hakim də bildirdi ki, uşaq gərək rehabilitasiya keçməli idi. Rehabilitasiyadan sonra qəyyumluq rəy verə bilər. Yəni, işin içində qəyyumluğun rəyi yoxdur. Qəyyumluq da bildirir ki, mən rəy verə bilmirəm, çünki uşaq rehabilitasiyadan keçməyib. Mənim keçmiş həyat yoldaşım belə bir təklif etdi ki, mən alimentdən imtina edim, o da əvəzində uşaqla görüşdən imtina edəcək. Mən imtina eləməyə razılıq verdim, amma bir şərtlə ki, bir ata ki, uşağına aliment ödəməyəcək və uşağıyla görüşməyəcək, onda atalıq qrafasından o insan adı çıxarılsın və mənim uşağımı qardaşımın adına keçirsinlər. Və qarşı tərəf məmnuniyyətlə razı oldu, buna da razı oldular. O zaman mənim keçmiş həyat yoldaşım belə bir raspiska tələb etdi ki, xeyr, xanım mənə 30.000 manatlıq raspiska verməsə, ki gələcəkdə mənə qarşı heç bir pul iddiası qaldırılmayacaq, yəni aliment və s. Onu mənə verməyincə, mən məhkəməyə gəlməyəcəm. Onda mən vəkilim bildirdi ki, bu insan bizi aldatmağa çalışır, bu insan öz sözünü yerinə yetirməyə fikri də yoxdur. Yəni, bu günlərimə alimentdən imtina edəcəm. Sabahlara da qarşı tərəf məhkəməyə gəlməsə, mən yenidən aliment iddiası qaldıra bilməyəcəm. Çünki o zaman mən həmən raspiskanın cərməsinə düşəcəm. 30.000 manatlıq. Ona görə biz imtina elədik, heç bir saziş onlarla bağlamadıq. Prokurorluğa, korrupsiya, Ədliyyə Nazirliyinə, sonra Cənab Prezidentə, Hörmətli Mehriban xanım Əliyevaya, Qadınlar Şurasına, bu bütün qurumlarını mən şikayət ərizələrimi göndərmişəm, səbəbini də bildirmişəm. Hələ ki, cavablar gəlmib, onu da bildirim ki, mənə 2018-ci ildən bəri heç bir müraciətimə cavab gəlmir. Yəni, yenidirəm, mənim şikayətlərimə baxan yoxdur. Yəni, maraqlanan yoxdur. Bu, uşağın hüquqları tapdalanır, ananın hüquqları tapdalanır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq. Thank you.